Salam dostlar, hər birinizi xoş gördük yeni videoda. Bugünkü videoda yerli müdafiə şirkəti olan Deftek tərəfindən hazırlanan uzun mənzilli Urfan zərbə dronu haqqında danışmaq istəyirəm. Əslində Urfanı zərbə dronu adı altında məhdudlaşdırmaq biraz düzgün olmazdı. O daha çox məqsədli pilotsuz uçuş aparatıdır və niyəsi haqqında birazdan danışacağıq. Amma videoya keçməmişdən əvvəl istəyirəm ki, Deftek şirkəti haqqında ictimaiyyət arasında yayılmış doğru bilinən yanlışlar barədə danışam. Belə ki, bəziləri zənn edir ki, düşünür ki, Deftek Azərbaycan şirkəti deyil. Keçdiyimiz videoda hətta bir izləyici yazmışdı ki, bəs Slovak şirkətidir. Niyə onu öz adınıza çıxarırsınız? Belə bir şərh yazmışdı, səhv eləmirəmsə. Elə düşünən şəxslər üçün qeyd etmək istəyirəm ki, Deftek sözü sizi çaşdırmasın. Belə ki, Deftek vahid bir marka deyil, beynəlxalq bir marka deyil. Dünya üzərində Azərbaycandan başqa mənim bildiyim 3 Deftek şirkəti var. Bunlardan biri Malayziya, digəri Slovakiya, o birisi isə Hindistanda yerləşir. Bəs haqlı olaraq sual verə bilərsiniz ki, niyə hamısının adı eynidir, Deftek olaraq adlanıb? Qeyd edim ki, yoldaşlar, Deftek, Defense Technology söz birləşməsinin qısaldılmış formasıdır və mənası müdafiə texnologiyaları deməkdir. Bu, Slovakiya müdafiə texnologiyaları ola bilər, Azərbaycan müdafiə texnologiyaları ola bilər, eyni ilə Hindistan. Və bu şirkətlərin hər biri müstəqil, bir-birindən fərqli olaraq fəaliyyət göstərirlər, bir-birləri ilə əlaqəsi yoxdur. Məsələn, Deftek Malayziya yüngül zirehli döyüş maşınları, hərbi yük maşınları, aviasiya xidməti və texniki təmir sahəsində fəaliyyət göstərir. Deftek Hindistan isə antidron sistemləri, pilotsuz uçuş aparatları, elektrooptik sistemlər, gecəgörmə cihazları kimi sistemlər istehsal edir. Deftek Slovakiya isə minaya dözümlü zirehli döyüş maşınları, divararxası radarlar, elektron sistemlər və digər müdafiə texnologiyaları istehsal edir. Yəni qeyd etdiyim kimi hamısının fəaliyyət istiqamətləri fərqlidir. Sadəcə ölkə adlarının qarşısına Deftek sözünü əlavə ediblər. Yəni Allah qismət eləsin, sabah sizin də pulunuz olsa, özünüzə bir ölkə qursanız, adının qarşısına asanlıqla Deftek sözünü əlavə edə bilərsiniz. Burada bir sıxıntı yoxdur. Bunu aydınlaşdırdığımıza görə əsas mövzuya keçə bilərik. Tam adı DT-201F Urfan olan bu pilotsuz uçuş aparatı, mən deyərdim ki, Azərbaycan müdafiə sənayesinin ən mühüm PUA sistemlərindən biridir. Əvvəlcə qeyd edim ki, Urfan adı şəhidimiz Urfan Vəlizadənin şərəfinə adlandırılıb. Urfan Vəlizadə 2016-cı ilin aprel döyüşləri zamanı şəhid olub. Belə ki, aprel döyüşləri zamanı mayor Urfan Vəlizadənin, baş leytenant Əbubəkir İsmailovun və mayor Təbriz Musazədənin də olduğu helikopter Füzuli istiqamətində uçurmuş və bu zaman ermənilər helikopteri vurub, heyət üzvləri isə şəhid olub. Ölümündən sonra isə mayor Urfan Vəlizadəyə Azərbaycan bayrağı ordeni verilib. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qeyd etdiyim kimi Urfan çox məqsədli pilotsuz uçuş aparatı kimi qiymətləndirilməlidir. O sadəcə bir konsept və ya kağız üzərində layihə deyil, eyni zamanda Deftek şirkət daxilində inkişaf etdirilə bilən, genişləndirilə bilən və müxtəlif missiyalara uyğunlaşdırıla bilən PUA sistemidir. Ən vacib məqam isə odur ki, Urfan təkcə bir platforma olaraq yox, pilotsuz uçuş aparatı olaraq yox, eyni zamanda Deftek şirkət tərəfindən yaradılan böyük döyüş ekosisteminin elementi kimi qiymətləndirilməlidir. Belə ki, burada söhbət təkcə gövdədən, mühərrikdən və uçuş məsafəsindən getmir. Əsas məsələ sistem yanaşmasındadır. Belə ki, Urfan layihəsi özündə təkcə pilotsuz uçuş aparatını deyil, eyni zamanda yerüstü idarəetmə sistemini, rabitə sistemini, faydalı yük inteqrasiyasını, missiya planlama proqramını, texniki xidmət və gələcək modernizasiya imkanlarını özündə birləşdirir. Urfanın xarici analoqlarından fərqi də məhz bundadır. Belə ki, dünya üzərində Harop, Şahid 136 kimi zərbə təyinatlı dronlar da var. Urfanın fərqi isə ondadır ki, Azərbaycan öz platformasını, Deftek şirkəti isə öz PUA ekosistemini, yerli PUA ekosistemini formalaşdırır. Və bu yanaşma ilə şirkət xaricdən asılılığı azaltmağı, platformanı yerli ehtiyaclara uyğunlaşdırmağı, eyni zamanda gələcək modellərdə daha çevik modernizasiyanı hədəfləyir. Bu pilotsuz uçuş aparatı kompozit gövdə, uzun uçuş məsafəsi, modul konstruksiya və avtonom uçuş fəlsəfəsi əsasında hazırlanır və bu sayədə o müxtəlif missiya profillərinə uyğunlaşdırıla bilər və bu sayədə Urfan sırf bir tapşırıq üçün deyil, eyni zamanda müxtəlif əməliyyat ssenariləri üçün də uyğunlaşdırıla bilər. Urfanın əsas üstünlüklərindən biri onun inkişaf etdirilə bilən arxitekturasıdır. Belə ki, o daha güclü naviqasiya, daha yaxşı rabitə sistemi, daha yaxşı missiya planlama proqramı və süni intellekt əsaslı analiz imkanları ilə genişləndirilə bilən dizayna sahibdir. Və süni intellekt modulları Urfana əlavə olunduqdan sonra artıq Urfan
mövcud vəziyyəti qiymətləndirə biləcək, vizual məlumatları analiz edə biləcək, obyektləri tanıya biləcək, missiya vəziyyətini qiymətləndirə biləcək və həmçinin pilota qərar verməkdə də yardım edəcək. Qeyd edim ki, Urfan layihəsi gələcək üçün nəzərdə tutulmuş bir layihə deyil. Belə ki, bu layihəyə artıq start verilib, serial istehsalına başlanılıb və platformanın yerüstü idarəetmə sistemi artıq hazırdır. Və bu sistem layihənin əsas komponentlərindən biridir. Və bu da onu göstərir ki, layihə təkcə pilotsuz uçuş aparatı səviyyəsində deyil, eyni zamanda tam sistem yanaşması ilə həyata keçirilir. Onun dizaynında əsas məqsəd uzun məsafə, sərfəli əməliyyat xərci, çevik tətbiq və yerli istehsal imkanlarını birləşdirməkdir. Belə ki, müasir döyüş mühitində bu çox əhəmiyyətlidir. Və bu gün yalnız bahalı və mürəkkəb sistemlər deyil, eyni zamanda sürətli istehsal oluna bilən, modernləşdirilə bilən və yerli şəraitə uyğunlaşdırıla bilən strateji pualar üstünlük təşkil edir. Urfan qeyd etdiyim kimi modul konstruksiyaya sahibdir. Belə ki, o yalnız zərbə missiyaları üçün deyil, eyni zamanda müşahidə, elektron mübarizə şəraitində işləmək və kritik təchizat missiyaları üçün uyğunlaşdırıla bilir. Əməliyyat mənzili isə 1500 ilə 2000 km və bəzən isə daha çox təşkil edir. Bu daşıdığı döyüş başlığından, daşıdığı faydalı yükdən asılıdır. Belə ki, Urfanın daşıdığı döyüş başlığı 35 kiloqramdan 70 kiloqrama qədər 3 növdə döyüş başlığıdır və bu döyüş başlığının çəkisi artdıqca normal olaraq mənzili də azalır. Müqayisə üçün qeyd edim ki, İsrail istehsalı Harop'un döyüş başlığının çəkisi səhv eləmirəmsə 23 kiloqramdır. Və bu müqayisəni gördüyünüz zaman artıq başa düşəcəksiniz ki, fərq nə qədər böyükdür, nə qədər ciddi bir layihədir. Havada qalma müddəti isə 15 saat, inkişaf etdirilmiş versiyalarda isə daha çox təşkil edir. Sistem peyk naviqasiyası ilə idarə olunur. Belə ki, Urfanda həm GNSS, həm barometrik, həm də ətalət naviqasiya sistemi, eyni zamanda SLAM genişləmə arxitekturası da mövcuddur. SLAM genişləmə arxitekturası dedikdə, o deməkdir ki, əgər GPS itərsə, pilotsuz uçuş aparatı havada öz mövqeyini müəyyən edir, eyni zamanda yerin digər obyektlərin də xəritəsini çəkərək hədəfini müəyyən edir və marşrutunu davam etdirir. Urfanın işə salınması, havaya buraxılması ya portativ katapult, ya da raket əsaslı start sistemi ilə həyata keçirilir. Yəni anladığınız qədərilə Urfan təkcə pilotsuz uçuş aparatı deyil, eyni zamanda bu pilotsuz uçuş aparatına aid olan yerüstü idarəetmə sistemi, rabitə sistemi, naviqasiya sistemi, missiya planlama proqramı, ümumiyyətlə texniki həllər, hər şey bütün bu layihənin içərisindədir. Qeyd edim ki, dostlar, Urfanın əsas dəyəri onun texniki göstəricilərində deyil. Doğrudur, texniki göstəricilər də önəmlidir, dəyərlidir. Amma ən əsası Azərbaycanın müdafiə texnologiyasını yaratmaq istiqamətində atdığı addımdır. Və bu platforma yerli mühəndislik, yerli inteqrasiya, yerli proqram təminatı və Deftek şirkətinin hazırladığı PUA ekosistemi ilə birlikdə qiymətləndirilməlidir. Nəticə olaraq mövzunu ümumiləşdirsək əgər, Urfan təkcə uzun mənzilli PUA sistemi deyil. O həm də Azərbaycanın öz platformasını yaratmaq, həm də Deftekin öz döyüş ekosistemini qurmaq istiqamətində inkişaf etdirdiyi mühüm yerli sistemdir. Bütün bu qeyd etdiklərindən o nəticəyə gəlmək olar ki, Urfan həm yerli dizaynı ilə, həm genişləndirilə bilən arxitekturası ilə, həm süni intellektlə təchiz oluna bilməsi ilə, həm də yerüstü idarəetmə infrastrukturu ilə, bir sözlə hər şeyi ilə xarici analoqlarından fərqlənən Azərbaycan PUA-sıdır. Son olaraq mövzu haqqında fikirləriniz və suallarınız da mənim üçün maraqlı olardı. Şərh bölməsinə qeyd etməyi unutmayın. Bu arada video çəkməyim ayaq üstə daha yaxşıdır, yoxsa oturarkən? Bu videoda şəhidlərimizdən bəhs etdim deyə istədim ki, videonu ayaq üstə çəkim. Əgər videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı unutmayın və hələ də kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açmağı unutmayın. Gələn videolarda görüşənədək hələlik.